Sinir sisteminin ağır toksik zədələnmələri ilə xarakterizə olunan xəstəlikdir. Etiologiya. Törədicisi Clostridium tetanidir. Sporları yalnız paslı dəmirlər və kifli əşyalarda deyil. Torpağın üst təbəqəsində çox geniş yayılmışdır. Ona görə də dünyada hər yerdə xəstəliyə yoluxmaq mümkündür. İnkişaf etmiş ölkələrdən nisbətən az görülür. Yeni doğulmuşların tetanosu göbək bağının steril olmayan materiallar kəsilməsi ilə törənir ki, bu çox zaman inkişaf etməmiş ölkələrdə görülür. Buna bağlı yeni doğulmuşların ölümləri 10 faiz təşkil edir. Neoroin istifadəçilərdə steril olmayan alətlərdən və neoroinə əlavə olunan bəzi maddələr tetanosu ortaya çıxa bilər. Xəstələrin 70 faizi 50 yaşdan yuxarı insanlardır. Yanıqlar tam vardan müalicə, qulaq dəlinməsi, açıq yaralar, donmalar, yanıqlar, əməliyyat yaraları, neonatal dövrlü riskli vəziyyətdir. Simptomların örtəklinip gedişi bakteriyanın zədələyici təsiri güclü toksini ilə bağlıdır. Bədənə düşən toksin üçün inkubasiya dövrü 2-14 gündür. Bu müddətin 24 saat və daha az olduğu da görülmüşdür. Tetanosun ilk alaməti çənənin qilitlənməsi. Sonra ən səsərdliyi, udqunmada çətinlik, qarın əzələlərinin gərilməsidir. Qızdırma, tərləmə, qan təzyiqi və ürək vurğulu artır. İnkubasiya dövrün ardından canəfəs borusu, qırtlaq və tənəffüs əzələlərində təsiri altına alaraq güclü əzələ spazmları və mərkəzi sinir sistemi ağır zədələnmələri nəticəsində qısa müddətdə ölüm baş verir ağırlaşmalar. Nevmonia, əzələlərin dağılması, onurğazədələnməsi. Müalicə. Təhlükəli vəziyyət varsa, yaralara torpaq dolması, mismar, dəmir batmaları və s. Si, təcili axın xəstəxanaya getmək lazımdır. Əgər hiss olunmadan, zədələnmədən sonra tetanus sağlamətlər ortaya çıxmağa başladığıda xəstə təcili xəstəxanaya aparılmalıdır antibiotiklər. Tetanus immunglobulini tətbiq olunur. Proqnozu çox ciddi dır. Yüksək ölüm riski var. Uşaq yaşlarda 60-80% ölüm baş verir. Profilaktikası. Tetanusdan qorunmanın ən yaxşı yolu vaksinasiyadır. Hamilələr, körpələr, 50 yaşdan yuxarı insanlarda, torpaq və bağça ilə işləyənlər, ağır Fiziki peşə sahibləri tez-tez açıq yaralanmalara məruz qalanların vaksinasiya olunmaları yaxşıdır. Əgər tetanusa ehtimal verən hadisə baş veribsə, təcili tibb məntəqəsinə gedib vaksinasiya olunmalıdır.